Sən mənə güləcəksən yoxsa yox? Sən mənə güləcəksən. Dəvə əti yeyiləndə dəstəmaz pozulur yoxsa yox? Bu barədə alimlərin bilirsiniz də iki görüşü var. Bir görüşə görə pozulmur. Deyiblər ki, dəvə əti dəstəmazı pozan şeylərdən deyil. Amma bir dənə diyan dəli idim, diyan görür nə danışır bu? Bir qrup alimlər də deyiblər ki, pozulur. Dəvə əti yeyəndə dəstəmaz almaq vacibdir. Dəvə əti yeyəndə dəstəmaz almaq vacibdir. Bu görüş İmam Əhmədin görüşüdür. Əhməd ibn Həmbəl və İmam ibn Munzir rahimahullah, ibn Həzim, sonra İmam Nəvavi, Allah hamısına rəhmət eləsin, müasirlərdən Şeyx ibn Baz, Şeyx ibn Hüseymin. Haqqa daha yaxın olan görüş budur ki, dəvə əti yeyəndə dəstəmaz pozulur. Dəstəmaz almaq vacibdir. Yaxşı axı, baxmayaraq ki, məsələdə müəyyən qədər ixtilaf var. Hə? Ola bilər insanlar zahirən normal insandır. Lakin biz deyirik ki, bu insanlar ruhi xəstədirlər əslən yəni. Doğrudan deyirəm axı, yəni doğrudan deyirəm qardaşım.